Ötən gün Azərbaycan Turizm Agentliyinin təşkilatçılığı ilə Qafqaz TV-də turizm resursları və məhsulları mövzusunda təlim keçirilib. Təlimlərdə Dövlət Turizm Agentliyinin nümayəndələri ilə yanaşı Azərbaycan Turizm Bürosunun da nümayəndələri iştirak edib. Təlimlərdə turizm resursları və məhsullarının təyin edilməsi haqqında məlumat verən Don Taylor və Şərifə Həsənova mövzu ətrafında ətraflı danışaraq respublikamızı həm xarici, həm də yerli turistlər üçün maraqlı edən amillərdən danışıblar. Biz 4 istiqamətdə işləyirik. Azərbaycanın ümumi qiymətləndirilməsini aparmışıq ki, hansı istiqamətdə turizm məhsulları hal-hazırda bizim hədəf götürdüyümüz marketlər üçün lazımdır və onun əsasında biz 4 istiqamətdə turizm məhsulu hazırlayırıq. Təlimlərin sonunda mövzu ilə bağlı Qafqaz Televiziyasının yardıcı birliyinin sualları cavablandırılıb. Fikir mübadiləsi zamanı Qafqaz Televiziyasının və Çölçü Klubunun rəhbəri Elten Qədimbəyli, Azərbaycanda turizmin inkişafına kömək edəcək, ölkəyə daha çox turist axınına səbəb ola biləcək yeni ideyalar səsləndirib. Çölçü Klubunun gələcək planlarından danışılıb. Turizm Bürosu nümayəndəsi təlimlərin sonunda səsləndirilən fikirlərlə bağlı əməkdaşlığın mümkün ola biləcəyini vurğulayıb. Azərbaycan Turizm Bürosu nümayəndəsi Şərifə Həsənovanın sözlərinə görə Turizm Agentliyi mütəmadi olaraq Qafqaz TV yardıcı birliyi ilə əməkdaşlıq edərək televiziya əməkdaşlarının turizm sahəsində daha peşəkar olmaları üçün təlimləri davam etdirəcəklər. Bugün biz burada Azərbaycan Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosu olaraq Qafqaz TV-yə turizm üzrə və turizm məhsulu üzrə müəyyən məlumatlarımızı paylaşdıq. Hansı turizm məhsullarının üzərində işləyirik, 2019-cu il üçün hansı turizm məhsullarını sənayeyə təqdim edəcəyik və bunlar haqqında məlumatlar verdik. Və düşünürəm ki, bu maraqlı bir mübadilə oldu, məlumat mübadiləsi oldu. Həm Qafqaz TV-nin fəaliyyətlərinlə bağlı məlumat aldıq, həm öz fəaliyyətlərimizi məlumatlarını verdik və bu istiqamətdə davamlı bir münasibətimiz olacaq və davamlı bir müəyyən bir məlumatlar bölüşəcəyik və bu bizim üçün, həm sənaye üçün, həm də bu cür turizm televiziyası üçün çox maraqlı olacaq. Gələcəkdə düşüncələrimizdən biri odur ki, regionlarda insanların, yəni yerli insanların turizm məlumatlandırılması, yəni necə turizm üzərindən müəyyən bir fəaliyyət əldə edə bilərlər, gəlir əldə edə bilərlər, onunla bağlı bir müəyyən təlimlər keçmək istəyirik və Qafqaz TV olduğu üçün, daha televiziya ilə əlaqəsi olduğu üçün müəyyən bir media əlaqələrinin qurulması ilə bağlı təlimlər istəyirik keçirmək. Bu təlimlər bizim media resurslarından necə istifadə edə bilərsiniz, biz sizin media resurslarınızdan necə istifadə edə bilərik, onun yönümdə də olacaq.